Burada yavaş yavaş tamaşalarımızı eləməyə başlaya bilərik. Amma dediyim kimi... Məşq üçün qalır, amma bizdə ABD belədir də, nə qədər sənin tamaşaçın varsa, ona uyğun salon alabilirsin. İstədiyin salonun sənə adını deyilir. Amma burada daimdir sizlərin də? Daimdir, bu məşq üçün. Amma məşq üçün önündə tamaşa da eləməyiz üçün, deyilsə kiçikdir, ona elə verirsiniz. Yox, adamlar da asılır. Məsələn, bugünkü günlər biz çıxanda 200 nəfərli adam gəldi bizə böyük salon. Sonra biz kastinq eləmək üçün, mən orada məsəl üçün, fırşı üçün orada 2 mərtəbəli idi. Özümüz üçün əladır, yetərdir. Bura bizim məkandır, darbanda gəlir. Prova məkanı. Prova məkanı, hə. Doğma məkanı. Bizim qızdan zəng edir ki, teatra getmirsən. Səfirliyin də burada tədbirlər ola bilər. Siz onu sənədən verirsiniz. Çox yaxşı. Başqa bir yerdə. Başqa bir yerdə. Çox sağ olun. Formanın diplom verir. İlk dəfə bizə təqdim elədi. Sonra nəzər biraz kesişdi. Sonra sizi də bağışlamaq mənim görəmlərimdən biri. Bunlar bizim formlarımız da. Bunlar bizim diplomlardır. İnşallah təqdim. Öz teatrımızın diplomlarıdır. Kasiyonu düşünün, bizim diplomlarıdır. Təqdim edin. Özüm əslində deyir ki, o zaman bu ilk dəfə Avropada diplom Sevinç xanım verir, yapacağız bunu. İlk bizdə... 2019'da. İlk dəfə... Yani, teatr nasıl olur? İlk dəfə teatr Avropada Sevinç xanım verir. Yani Azərbaycan teatr oldu. Bu Fuad Məlimdə Can Solu. Yani onu söylədi. Yani. Evet. O da sonra bak, Günel xanım bunları bizə nahalları göndərir. Bak, bu muhtəm də var. Bunların hamısını Günel xanım göndərir bizim teatrlara. Dağlar var, amandısın. Var, var. Var, hamısı var. Kitaplar var, bizlere gönderirler. Bize o yandı. Çok güzel. Böyle şahsi tanıştık, gazet olsun. Böyle köpe eləmək bəzilər. Mesela Günara Xalilova deyir ki, mənlə o birisi de maliyyə edin ki, nə lazımdır sizin teatrı. Böyle şahsi sağ olsunlar, çok dəstək oldu. Hamı çok sevindi. Günara Xalilova Stockholm Festivalında iştirak edib bu yaxınlarda. Amma o deyəsən virtual idi. Virtual idi. Amma növbəti illərdə biz təklif eləyəcək gəlsin, iştirak edəsin. Elə onu danışdı. Odur sonra mənim miniatür var. Bax, onun rəsimlərindən orada. Yeganə miniatür Təbriz sənətinin yeganə halı ki, Azərbaycanı davam elətdirir. Hər miniatür. Gözəl rəsimləri var. Mən çox istəyərdim ki, sonra biz deyirik ki, Farslar götürdü onu, Merməni götürdü onu. O yeganə Təbriz məktəbinin təmsilçisidir. Bak, o da sonra Günara hamdur. Biz de mədəniyyət baxımından öyle şeyler var ki, ama onu gətirib xaricdə təmsil etmək məsələsi var. Ona görə, o da dövlət səviyyəsində olmasa zaman bilirsiniz. Bu, mən nə qədər adam yara bilərəm, bu dövlət səviyyəsində olanda qonaqlardır. Ama zorban, Bakıda məsəl üçün bizim o mədəniyyət nazirindən məsəl üçün bir aktor gələ bilər, Mastercard, klas kimi. Məsəl üçün burada yığışa bilər. Mastercard nəsə örgətçi, nəsə. O ideyaları biz Seyir Xanlı üçün müzakirə edəmişik. Onu da düşünürsünüz. Bu bütün bunlar ki bir illik büdcədə olmasa bunlar işləməz. Onu başa düşürəm. Onu da gələcək biz qaldıraq aidiyyət üzrə. Həm diaspor kampiyası qarşısında həm mədəni hazırlıq. Bu Ford mənim də hazırdır. Ford mənim dedi ki, göndərim mən hazıram yəni. Onu görəm. Bir bağlı yazılı şey şansın. Mən onu öz məktubu əlavə edib göndərim. Çalışaq səfirliyi də indi sizə müəyyən dəstəyi verəcək. Yəni deyə bilmərəm ki, çox böyük şeylərlər edə bilmərəm, amma müəyyən o minimal şeylərə mən çalışacağım ki, öz imkanlarımız hesabına sizə dəstək edə bilərəm. Amma ildə bir dəfə hamada çıxsa ya iki dəfə məsələn çıxmıyor. Burada yəni iş gedəcək. Biz bu çıxanmalıdan, biz bu çıxanmalıdan çox elə tamaşalar edirik.